onların hər biri bugün Azərbaycanla bağlı biliklərinin köməyi ilə yarışmamızın qalibi olmaq üçün cəhd edəcəklər. Maraqlarım əsasən musiqi dinləmək, toponomikaya məşğul olmaq və tarixi faktları araşdırmaq. Toponomikanın? Məsələn, bəzi ərazilərin adlarının mənası açıqlamaq, onları yəni ki... Araşdırmayla məşğul. Araşdırmayla məşğul. Maraqlarım futbol oynamaq, intellektual oyunlara baxmaq. Və iştirak edəmək. Və iştirak etmək birinci dəfə nəsib oldu. Birinci dəfədir. Uğurlu olsun. Sizin bu iştirakınız. Maraqlarım, boş vaxtlarımda musiqilə məşğul oluram. Həvəskər kimi pəhəndi epələməyə xoşlayıram. Bəstələrim də var. Oho! Soram, dərsdən kənar fəaliyyətlə məşğul olan, məsələn, iyun ayında Ali Məkinli könüllü proqramı başa çatdı. İnşallah bu yaxınlarda proqramı oranlarım ələsiləcəm könüllü üçün. Bu qədər. İntellektual yarışlara meylim var, iştirak da eləmişəm. İstər məktəb daxili olsun, istər məktəb xarici olsun, öz məktəbimizi təmsil eləmişik. Əlavə maraqlarım mahnıya qulaq asmaqdır, başqa qədimi kitablar oxumaq. Boş vaxtlarımda əsasən kitablar oxuyuram və futbola baxıram və Real Madrid komandasının qatar azarkeşiyəm. Əla, əziz gənclər, düşünək ki, məqsədlərimiz qarşımızdakı bağlı qapının arxasındadır. Onu açacaq yeganə vasitə isə bilikdir. Deməli, onu açmaq üçün daha çox biliklərə yələnməliyik.